Məşhur meyxanaçı Balayliya Rızayev 300 min manatlıq avtomobillə görüntülənib. Referansızın məlumatına əsasən tanınmış söz ustadı idarə etdiyi Mercedes AMG GT markalı avtomobillə Xırdalan şəhərində görüntülənib. Həmin vaxt ərazidə olan şəxslərdən biri onu lent alıb və görüntülər sosial şəbəkələrdə maraq obyektinə çevrilib. Sosial şəbəkə izləyicilərinin əksəriyyəti şərh bölümündə avtomobilin ona aid olduğunu və tanınmış meyxanaçının tez-tez söz gedən maşınla həmin ərazidən keçdiyi bildirilib. Qeyd edək ki, məşhur meyxanaçının idarə etdiyi avtomobilin qiyməti Azərbaycanda 200-300 min manat aralığında dəyişir.